Bacım danışırdı ki, biz kentdən qaçanda mən körpə olmuşam. Anam məni şalla belinə bağlayıb, evdən əlinə keçəni boğçaya yığıb, bacımın əlindən tutub evdən çıxıb. Qapını da kilitləyib açarı asıb mənim boynumdan. Anam hər dəfə ağlaya-ağlaya xatırlayırdı ki, biz Murovu necə keçmişik. Müharibə başlayandan atam evdən çıxıbmış və indiyə qədər də ondan bir xəbər yoxdur. Bizim evimizdi. Ermənilər oradan atıb ağdaradan top atıb da gəldi düşüb evimizə. O biri evlərə də düşübdü, yəni çox evlərə düşübdü. Musiqi məktəbində də düşübdü, hər yerə düşübdü. İstəyirsə gedə evimiz üçün gözəlimizsə. Gəlin dağımıza. Gəlin, ayağınızın altını itət olun, bura biraz dağınıqdır. Baxın, ora ağdaradır, ermənilər oradan atıbdı, şərəfsizlər. Tək bura atmırdı. Hətta Gəncəyə, Bərdəyə də atırdılar. Yaşlı uşaqlar öldü, körpələr öldü. Elə bildi biz onlardan qorxuruq. Bizim əsgərlər onların başını əzdi. İti qovan kimi qovdular. Müharibə mənim üçün dostumun ölümüdür. Bugün artımın 40-ıdır. Elə biz də oradan gəldik. Mən yatanda raket səsi gəldi. Ondan sonra durdum, səhərsi gün durdum, gördüm ki, televizorda verilir ki, Muxtar Hacıyevə raket düşüb. Ondan sonra dedilər ki, dostumuz komadadır, komaya düşüb. 8 saat ürəyindən əməliyyat ediblər. Ondan sonra bir həftə da keçəndən sonra dedilər ki, dostumuz şəhid olub. Burada Artur yaşayırdı. Mən həmişə gəlirdim, Arturla oynayırdıq. O həmişə mənə boks fəndləri öyrədirdi. 9 yanvarda onun 14 yaşı olacaq idi. GBL kolonkası var, ondan istəmişdi. Deyə çox xoşlayırdı o həmişə mahnılara qulaq atmağa, ondan istəmişdi. Şimdi getdik biz kəndimizə, oradan sonra gələndə gördüm ki, bomba düşür. Arturu da o taxtaların altından çardıblar. Beyni ciddi zədə almışdı. Mən də
Sonradan başladım ağlamağa ki Artur ölmüyüb ki. 7 gündən sonra Arturun xəbər gəl ki Artur ölüb və mən də onda ta nə deyim? Heç nə deyə bilmirəm. Uşaqlığımdan yadımda qalanlar qaçqın şəhərciyi, soyuq çadırlar, qaloşlarımızı ayağımızdan qopardan palçıqlı yollar və çoxlu uşaqlardı. Mən 6 yaşıma kimi danışmamışam. Anam yazıq qorxurmuş ki, birdən lal olaram. Bir gün mən əlimi çadırın divarından asılan fotoya uzadıb, ata demişəm. Yadımdadır, o gün anam səhərə kimi ağladı. Hıçqırtısının səsi hələ də qulaqlarımdadır. Bədəyə daşet atanda qonşumuza düşmüşdü bu daşet və ikinci dəfə atanda evdə idim. Dərhal aşağı düşməyə başladım. Bir neçə dəqiqədən sonra atışma səsləri kəsəndən sonra biz rahatlaşdıq və təzədən evimizə döndük. Tanıdığım adamlar yox idi, amma yaralanan adamlardan tanıdığım var idi. Dərsə gedəndə onlardan bir neçəsini görmüşdüm və onlar həlak olanda da mən çox pis oldum. Müharibə mənim üçün fəlakətdir. Müharibə gözü yaşlı analar deməkdir, atasını, anasını, valideynlərini itirən uşaqlar deməkdir. Bir gün dərsdə Ülkər müəllimə bizə inşa yazdırdı. İnşanın mövzusu mən kim olmaq istəyirəm idi. Dərsin sonunda müəllimə inşaları oxudanda məlum oldu ki, bütün uşaqlar, hətta qızlar da əsgər olmaq istəyirlər. Ülkər müəllimə kövrəldiyindən heç nə deyə bilmədi və yaşarmış gözlərini silib otaqdan çıxdı.
Kemal, uşağa çay ver. Yemeğin hazırdı. Üfra istedi. Gözəldi. Kemal, uşağın əl üzünü yu, geyindir, gedək. Kemal, qoy mən saçımı darayım. Uşağı da hazırlaşdı, gedək gəzməyə. İndi mənim 28 yaşım var. Şuşada, Cıdır düzündə, aylı gecənin aydınlığında ötən illəri xatırlayıram. O vaxt itkin düşmüş atamın da, bu illərin mənəvi fiziki ağırlığını tab gətirməyib vaxtsız dünyasını dəyişən anamın da, bütün şəhidlərimizin də, vətən niskili ilə dünyadan köçən həm vətənlərimizin də ruhları sanki bizə baxıb sevinir və ürəyim şükür hissi ilə dolur. Mənim nənəm əvvəllər danışırdı ki, bizim Laçındakı Vəlbəli kəndimizin məhləmizin arxasından bir çay axır. Atan cild dağlarda at minirmişlər. Əvvəl at, bizim atımız var idi. Sonra kestik. Laçın işğal olunandan sonra Tərtər rayonunun Hüseynli kəndinə köçdük. Mən oradan anadan olmuşam. Biz xəritədə baxırıq, bizim evimizi ermənilər dağıdıbdılar. Atam deyirdi ki, əvvəllər orada olan evimizdən illaf da gözəlini tikəcək. Kağızdan bir ev qurmuşduq nə vaxtsa. Gündüz kimi dümağı idi divarı. Talvarında sarı salxım üzümü, həyətində şirin narı, zoğalı. Sürahisi əlimizə sığaldı, bir cüt gözdü pəncərəsi gecələr. Eyvanına bütün məhəllə sığardı, qəhqəhə ilə gülüşərdi körpələr. Burulardı bacasının tüstüsü, qapısının cırıldısı holavar. Birdən-birə qəhət oldu istisi, qaçaq oldu birdən-birə eloba. Birdən-birə su yerinə həlməşi, irin axdı, susuz qaldı bağatı. Yetim qaldı heyət baca eveşi, uçub getdi laylası ilə bayatı. Namərd yağı göz diksə də yurduma, evimizə düz gəlmədi dirəyi. Budur yenə qayıtmışıq atacan, kimi şəhid, kimi qazi, kimi ruh. Bayatı ilə holavarla qarışıq, bir havayla yenə dövrə vururuq. Xatirələr bizimlədi qol boyun, hamı sağdı, hamı şaddı anacan. Çal çağırdı el obada, toy düyün. Bu evi biz qurmuş idik o vaxtdan. Saat 3-ə 25 dəqiqə qalmışdı. Biz televizora açdıq ki, prezidentimiz İlham Əliyev bizə qələbə sevincini verir. Biz ondan sonra yatmadıq, səhərə kimi komendant saat atılana kimi. Sonra atam bayraq götürdük, maşından asdıq, atam biraz şəhərdə sürdü.
Şəhərdə hamı sevinirdi. Bilir ki, şəhərlərimizin qanı yerdə qalmadı. Qələbə olanda insanlar o qədər sevincli idilər ki, mən evimizdən belə onların səsini eşidirdim. Tün qohumlarımıza zəng elədim, dedim ki, artıq Qarabağ bizimdir. Səhər saat 12 tamamda Prezident İlham Əliyev dedi ki, biz Laçını aldıq. Mən onda öz ordumuzla fəxr elədim. Atamla yürüşlərə çıxdıq, qardaşım mən. Və bu yürüşlərdə biz Tərtər rayonuna və Marquşavan kəndinə o tərəfdə getdik. İki dənə postun yanına getdik və əsgərlərimizi təbrik elədik. Şair dostum Seycahını oxuyum. Şair dostum ayaq saxla bu yerdə. Şair dostum ayaq saxla bu yerdə. İlhamın duası Qarabağdadır. Salam qıvran sonalı gəllər Laçılar yuvası Qarabağdadır Aziz dostum bu yerləri gəz dolan Aziz dostum bu yerləri gəz dolan Gülüstandır Ermənilərin hərbi hissəsinə çatmışıq. İnşallah bir iki saatda onu oradan qovub onları alacaq. Bu kişilərin sayəsində. Aldı hərbi hissəni. Hərbi hissəni aldı. Qələbə bizimdir. Bakının həmrəsi. Bakının həmrəsi. Hə. Hə. Hər yerdə paylaşın polkovnik. Əhsən. Baba bu kişilerin sayesinde bu alay alındı. Allah eserin kahramanı geldi. Bu bizim triyapkamız. Allah ekber. Bu da karargah, karargahları. Brigada bizdədir. Mən Rəcəbov Heydər Zahidoğlu. 1984-cü ildə Kəlbəcər rayonunda anadan olmuşum. Müharibə başlayan gündən mənim atam döyüşdə idi. Mənim yadımdadır ki, 93-cü ildə mart ayı idi. Həmin vaxt həyətdə oynayırdıq. Anam gildə sazın üstündə yuxa pişirirdi. Babam xəstə olduğu üçün atam hər dəfə gəlirdi, babama baş çəkirdi. Həmin gün atam qapıdan içəri girdi. Düşmən tərəfindən atılan bir top mərmisi bizim evin damını götürdü, tökdü üstümüzə. Atam qərar verdi ki, bizi və babamı rayondan çıxartsın, həmin soyuq qış ayları vaxtında Murovda ayaq yalın gedən uşaqlar, qadınlar, ahıl yaşlı insanlar var idi. Qarın üstü ilə, ayaq yalın, elə insanlar var idi, əynində geyimləri belə yox idi, çox ağır bir dövrlər idi, heç unudulası, bugünə qədər də mənim yaddaşımdan olan heç biri silinməyibdi. Məcburi köçkün olduğum gündən etibarən mənim ən böyük arzum hərbisi olmaq idi. Məhz ona görə ki, böyüyəndə Qarabağı, Kəlbəcəri və Kəlbəcərdə qoyub gəldiyim uşaqlıq arzularımı geri qaytarmaq idi. İkinci Qarabağ müharibəsi başladığı zaman könüllü şəkildə döyüşlərə getmişəm. Bakının həmrəsinin tərkibində bölük komandiri vəzifəsində döyüşlərdə iştirak etmişəm. Mənim xəyalımdan hərdən keçir ki, Kəlbəcərə gedəndə neyin eləyəcəm? Birinci-ikinci sinifləri Kəlbəcərdə oxumuşam. Həmin dövrdə bizim məhlənin yuxarı tərəfində böyük bir ağac kötüyü var idi. Mənim dərslərim çox olan vaxtı gedirdim, otururdum həmin ağac kötüyün üstündə, dərslərimi orada oxuyurdum. Arzum həmin ağac kötüyün üstündə oturmaq.